Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Küləkli hava şəraiti ilə bağlı sürücülərə və avtomobil sahiblərinə müraciət edilib. Oku24.com-un məlumatına görə iyulun 29-undan 30-u səhərədək ölkə ərazisində müşahidə olunacaq güclü küləklə əlaqəli Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polis İdarəsi yollarda yarana biləcək qazaların və digər xoşagəlməz halların qarşısının alınması məqsədi ilə hərəkət iştirakçılarına müraciət edərək onlardan yola çıxarkən ehtiyatlı olmağı, yol hərəkəti qaydalarına ciddi riayət etməyə xahiş edir. Hatırladaq ki, küləkli havada nəqliyyat vasitələri sürüşmə, uçulma, qırılma, aşma ehtimalı yüksək olan obyektlərdən kənarda saxlamalı, park edərkən qapalı məkanlara üstünlük verilməlidir.